Günümüz uğurlu olsun. Bugün bax belə təntənəli olaraq Səma Rəqs qrupunun rəqsi ilə verilişimizi açdıq. Çünki bilirsiniz ki, 28 may Respublika günüdür. Düz 100 il bundan öncə bu tarixdə Azərbaycan Cumhuriyyəti qurulmuşdur və Xalq Cumhuriyyəti qurulmuşdur və bugünə qədər də şükür Allah ki, bizim ölkəmiz baxmayaraq ki, çox böyük keçməkeşli yollardan keçdilər, Sovet birliklərini gördülər, amma bugün Azərbaycanımız dünya ölkələri arasında öz sözünü deyib və deməkdədir. Ona görə də biz hər zaman öz tariximizi unutmuruq və bu ildə biliriz ki, Cənab Prezidentimizin sərəncamı ilə Azərbaycan Cumhuriyyətinin 100 illiyini təntənəli olaraq qeyd edirik. Gəlin qısaca olaraq tariximizə nəzər salaq, ondan sonra qonaqlarımızı bir-bir dəvət edək. ...2018-ci il may ayının 28-də Müsəlman Şərqində ilk parlamentli Respublikanın, Azərbaycan Xalq Cumhuriyyətinin yaranmasının 100 illiyi tamam olur. Tarix 20-ci əsrin əvvəllərində Azərbaycan xalqı üçün misilsiz bir hədiyə bəxş etdi. 1918-ci il mayın 28-də Tiflis şəhərində Azərbaycan Müstəqil Dövlətinin, Azərbaycan Xalq Cumhuriyyətinin yaradıldığı elan olundu. Azərbaycan Xalq Cumhuriyyəti 1918-ci il mayın 28-dən 1920-ci il aprelin 28-nə dək olan müddətdə cəmi 23 ay mövcud olmuşdur. Lakin bu qısa müddətdə çox işlər həyata keçirildi. Hər şeydən əvvəl öz milli dövlətçiliyinə qovuşmuş xalqımız istiqlalın nə demək olduğunu bir daha gördü. Onun şirinliyini dadı. 1918-ci il mayın 28-də Azərbaycan Xalq Cumhuriyyətinin yaradılması Azərbaycan xalqının həyatına böyük və əlamətdar hadisə kimi əbədi daxil olmuşdur. May ayının 28-də Xalq Cumhuriyyətinin fəaliyyət göstərməsində Cumhuriyyətdə rəhbərlik etmiş şəxslərin Əli Mərdən bəy Topçu Başıvı, Məmməd Əmin Rəsulzadənin, Fətəli xan Xoyskinin, Həsən bəy Ağayevin, Nəsib bəy Yusuf bəylinin, Səməd bəy Mehmandarovun, Əliyağa Şıxlinski və başqalarının böyük xidmətləri olmuşdur. Bu möhtəşəm bayram tədbirimizi təşviş buyuran qonaqlarımızı istəyirəm bir-bir dəvət edeyim. İndi isə istəyirəm bizim Respublikanın əməkdar artisti Ədilə xanım Əflakin dəvət edeyim. Buyursun Ədilə xanım mahnısı ilə. Xoşbəxt günlü qələbəmiz var bizim.
gelecek kılıncılar, çıkacak dırgınından. Sağ iken torpağımı kurtaracak yağdan. Kudreti tükenmeyen dağ ordumuz var bizim. Müstakil Azerbaycan. Her vaxtınız xeyir olsun. Xoş gəlmisiniz. Çox sağ olun. Mən də bugün münasibəti ilə, bizim cümhuriyyətimizin yaranmasının 100 ili münasibəti ilə xalqımızı təbrik eləyirəm, həmkarlarımı, sizləri. Sizə can sağlığı, uzun ömür arzulayıram. Qoy bizim bu müstəqilliyimiz daimi olsun, ulu öndərimizin söylədiyi kimi daimi və əbədi olsun. Alqışlar olsun Azərbaycanımıza. Bugün Azərbaycanımız çox inkişaf eləyib. Görürsünüz ki, gözəlliyindən düşmənimə göz dağı bayrağımız var bizim elə sözlərimdə dediyim kimi. Gözəl bu mahnı bizim incəsənət xadimi, əməkdar incəsənət xadimi İlham Abdullayeva aiddir. Sözləri isə mənim özümə aiddir. Bu sözlər 93-cü ildə bizim ulu öndərimiz hakimiyyətə qayıdışı münasibəti ilə öz ürək sözlərim idi yazmışdım. Buyurun, növbəti ifanı da sizdən alaq. Mütləq. Külək döyüb ağlasa, eyvanına quşlar qonub ağlasa, ürəyini nalən yorub ağlasa, içində yan qardaş deyib ağlama, ağlamağın yeri deyil ağlama. Bu döyüşdü əzilən var, əzən var, ölüm hökmü qoltuğumda gəzən var. Burada bizik, nə sən var, nə mən var. Yox ağlama, ana millət, ağlama. Qorxuram ki, sana millət, ağlama. Əyilməkdir ağlamağın tərs üzü. Dərdi dartıb üzməyəni dərd üzü. Ağlayanı da tez tapır dərd üzü. Bəlkə belə Tanrı yazıb ağlama, səsini boğ millət qızı ağlama. Bu torpaq
Günahın son qurbanı mən olsam, öz odumda yanıb külə tən olsam, ildən ötən güllələrə dən olsam, ata millət ol deyib ağlama, ağlamağın yeri deyil ağlama. İgid oğlum, mərd qızım var, riyadım, mübarizim var, bu torpaqda qan izim var, Qarabağ amalım mənim, Azərbaycan canım mənim, Azərbaycan canım mənim. Bu torpağın son qurbanı mən olsam, öz odumda yanıb külə tən olsam, güllələrə dən olsam, ata millət oğul deyib ağlama, ağlamağın yeri deyil ağlama. Azərbaycan Xalq Cümhuriyyəti xüsusən təhsilin, mədəniyyətin, ədəbiyyət və incəsənətin inkişafı sayəsində fəaliyyəti ilə yadda qalmışdır. Demokratik Respublika dövründə kitabxana və muzey işinin quruluşunda böyük yeniliklər edilmişdir. Azərbaycan hökuməti geniş oxucu kütləsinin ehtiyaclarını ödəmək üçün Bakıda ümumi kitabxana təşkil etmək məsələsini də qaldırmışdır. Növbəti qonağımızı istəyirəm, dəvət edəyim musiqili qonağımızı Respublikanın əməkdar artisti Eytiram Hüseynov. Buyursun. Şöhretim şanım, benim Azerbaycan.
cənnət görmək istəyən. Təşəkkürlər Etiram, xoş gəlmişsən. Buyur, sən də öz təbriklərimi çatdır. Çox sağ olun, təşəkkürümü bildirirəm və bütün tamaşaçıları salamlayıram və təbrik edirəm. Bütün Azərbaycanlıları, bütün dünyada yaşayan Azərbaycanlıları təbrik edirəm. Bu, bizim üçün çox böyük bir bayramdır və nə xoş bizə ki, bugünkü müstəqil Azərbaycanlığımızın 100 illiyin bir yerdə qeyd edir və bundan da mən qürur duyuram ki, müstəqil Azərbaycanımızın 100 illik münasibəti ilə olan həm ölkəmizdə, Azərbaycanda, həm də Azərbaycanımızın hüdudlarından kənarda... Sən Amerikadan qayıtmışsan. Xeyr, mən deməli, dünənləri biz Latviyadaydıq, Riga şəhərində. Çox böyük konsert proqramı oldu. Respublikanın xalq artisti Ənvər Sadıqov, Respublikanın əməkdar artisti Emir Əfləsiyab, Leyla xanım Babayeva, Ələkbər Ələkbərov, Respublikamızın əməkdar artisti və Salih müəllim və Nicat, sonra səs rejissoru Nazım bəy. Bir çoxlar bəli, da orada idi, hamısına təşəkkür edirik. Çox möhtəşəm konsert oldu. Xalqımızın bu bayramını bütün dünyada təmsil edirlər. Bu ayın 14-də Batumda Azərbaycan konsulluğunun təşkil etdiyi Cümhuriyyətin 100 illiyi ilə bağlı tədbirdə iştirak elədik və Azərbaycanımızın hər yerində demək olar ki, Naxçıvanda, Bakıda, Gəncədə və bütün bölgələrimizdə də tədbirlər, sizlə tədbirlər olur və bacardığımız qədər, çatdırdığımız qədər biz də iştirak elədik. Var ol, inşallah Allah qismət eləsin ki, cənab prezidentimizin səyi nəticəsində, yəni onun yürütdüyü bu gözəl siyasətin nəticəsində gələn ilə doğma yurdun Laçında inşallah. Amin, amin. Onu da mən qeyd etmək özümə boş bilirəm ki, Cümhuriyyətin ilk müdafiə naziri və Maarif və nazir də iki nazir Laçından olub, bizim bölgədən olub və bundan təbii ki, növbəti ifanı səndən alaq. Bizə qürur duyuruq. Var ol.
Xalqımız yeni tarixi şəraitdə öz dövlət müstəqilliyini bərpa etdikdən sonra ümummilli liderimiz Heydər Əliyevin rəhbərliyi altında Xalq Cümhuriyyətinin ənənələrini əsas tutaraq müstəqil Azərbaycan dövlətini yaratdı. Lakin Azərbaycan Respublikası Azərbaycan Xalq Cümhuriyyətindən fərqli olaraq mürəkkəb vəziyyətdə öz müstəqilliyini və suverenliyini qorumağı və möhkəmləndirməyini bacardı. İndi isə istəyirəm dəvət edeyim gözəl aktrisamız və gözəl şeirləri ilə xalqımızın sevimlisi olan əməkdar artisti Hüsniyyə xanım Mürvətova. Buyursun Hüsniyyə xanım. Hər kəsi bu gözəl bayram münasibəti ilə təbrik edirəm. Bugün Azərbaycan xalqı ən şərəfli tarixini yaşayır. Eşq olsun Azərbaycan xalqına, var olsun Azərbaycan. Var olun, sizdən də gözəl bir şey. Çox sağ olun, buyurun. Təşəkkür edirəm. Azərbaycan, qayalarda bitən bir çiçək. Azərbaycan, çiçəklərin içində qaya. Mənim könlüm bu torpağı vəsf eləyərək Azərbaycan dünyasından baxar dünyaya. Azərbaycan, mayası nur, qayəsi nur ki, hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, Füzulinin ürəyinə toxuna bilər. Oğulları kür gəzdirər biləklərində. Oğulların göz atəşi gözəl əridir. Azərbaycan səhərinin üfüqlərində qütb ulduzu, dan ulduzu gözəlləridir. İllər olub kürələrdə dəmir olmuşuq, sərhədlərdə dayanmışıq küləkdən ayıq, od gölündə, buz çölündə gəmi olmuşuq. Biz Bakının ilk saadət carçılarıyıq. Min illərlə zülmətlərə yollar açıqdı. Dalğalandı sabirlərin ümman dünyası. Azərbaycan qatarda yollara çıxdı. Dağlanda qoca şərqin duman dünyası. Azərbaycan, mayası nur, qayəsi nur ki, hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, ana yurdun ürəyinə toxuna bilər. Çox təşəkkür edirəm. Çox sağ olun. Var olsun Azərbaycan. Var olsun Azərbaycan xalqı. Bir kərə yüksələn bayraq bir daha enməz. Cümhuriyyətin 100 illiyi bizim üçün bir dəyərlər tarixidir, dəyərlərin yaşaması tarixidir. Biz hamımız bunu tarixi öyrənək, tarix haqqında da sağlam düşüncəyə sahib olmalıyıq və o insanlara şükranlıq borcumuzu hər an bildirməliyik. Bax belə, biz növbəti musiqili qonağımızı istəyirəm. Dəvət edeyim, bizim Respublikamızın xalq artisti Simarə xanım. Buyursun Simarə xanım, xoş gəlmişsiniz. Yurdumuzun soranı Aydan günlə nur
çağır eşkimi, cavanlaşır kalbimi, cavanlaşır eşkimi, arzulaşır başım, elden ele dolaşım. Bir Azerbaycan elim, doğma vatanım.
Şuşanın havası, torpağı daşı. Göyçenin dedimdir, bilinmir yaşı. Şuşanın havası, torpağı daşı. Göyçenin dedimdir, bilinmir yaşı. Sonu galebedir, Türk'ün savaşı. Azerbaycan elim, doğma vetenim. Sonu galebedir, Türk'ün savaşı. Azerbaycan elim, doğma vetenim. Adını eşitcek söyler amaycan. Bir ucu derbehtir, bir ucu zencan. Teşekkürler Simare Hanım'a belə gözəl ifası üçün. Simare Hanım, buyurun, siz də təbriklərimizi, arzularınızı çatdırın. Teşekkür edirəm Tarix Bey. Mən də bizə baxan tamaşaçılarımızı salamlayıram. Bütün xalqımızın Cümhuriyyətin 100 illiyi münasibəti ilə ürəkdən təbrik edirəm. Nə xoş bizlərə ki, biz bu günləri, bu anları yaşayırıq. Bir daha Azərbaycanımızı, dünya Azərbaycanlıların bayramını ürəkdən təbrik edirəm. Yaşasın Azərbaycanımız. Təşəkkürlər Simara xanım. Sizə də bizim də təbrik süjetimiz var. Buyurun izləyək. Növbətdə sonra qonağımızı dəvət edəcəyik. Azərbaycanın elə tarix səhifələri var ki, bu bizim şərəf və ləyaqət tariximiz hesab olunur. Məhz Cümhuriyyətlə bağlı olan tariximizin hər səhifəsi, hər günü şərəf və ləyaqət tariximizdir. Bugün nəyimiz varsa Cümhuriyyətə minnətdarıq. Dövlətimizə görə, sərhəddimizə görə, paytaxtımıza görə hər biri Cümhuriyyətin əldə etdiyi uğurların nəticəsidir. Təsadüfi deyir, Ulu Öndər deyir ki, bugünkü Azərbaycan, Azərbaycan Xalq Cümhuriyyətinin varisidir. Allah ruhunu şad eləsin Cümhuriyyət liderləri. Bizim növbəti musiqili qonağımız var. Gənc, istedadlı desək də illərləndir. Azərbaycanın o da mədəniyyətində öz gözəl ifalarına töhfəsini verən Aysel Əlizadə. Buyursun ifası ilə. Azərbaycan, ana vətən, səni gidlər oylağısan, sən nə bilər ünvansan, Koroğlular dastanısan. Azərbaycan, ana vətən, səni gidlər oylağısan, sən nə bilər ünvansan, Koroğlular dastanısan. Saya gəlməz hünərin var, Bakı Ceyhan kəmərin var, Heydər kimi ərlərin var, yurdumuzun dayağısan. Saya gəlməz hünərin var, Bakı Ceyhan kəmərin var, Heydər kimərlərin var, yurdumuzun dayağısan. Oğlum, qızım, igid gəşəng, bayrağında yaşar üçək, işıqlardan tutdun çərək, yurdumuzun bayrağısan. Oğlum, qızım, igid gəşəng, bayrağında yaşar üçək, işıqlardan tutdun çərək, yurdumuzun
bekarız, dikip sene el gözünü. Kavgamızı ucattın, sen emel ettin her sözünü. Önder yadigarız, dikip sene el gözünü. Kavgamızı ucattın, emel ettin her sözünü. Saya gelmez hünerin var, Baki Ceyhan kemerin var. Heyder kimi erlerin var, yurdumuzun dayalısan. Saya gelmez hünerin var, Baki Ceyhan kemerin var. Heyder kimi erlerin var, yurdumuzun. Işıklardan tuttun çerek, yurdumuzun bayrağısın. Oğlum kızın igit geçenk, bayrağında yaşar üç renk. Işıklardan tuttun çerek, yurdumuzun bayrağısın. Azerbaycan, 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 Azerbaycan. Işıklardan tuttun çerek, yurdumuzun bayrağısın. Oğlum kızın igit geçenk, bayrağında yaşar üç renk. Işıklardan tuttun çerek, yurdumuzun bayrağısın. Azerbaycan, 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 Azerbaycan. Təşəkkürlər belə gözəl mahnın üçün. Sən də buyur təbrikləri Azərbaycan xalqına çatdır. Təbii ki, Azərbaycan xalqımızı təbrik edirəm. Mən istərdim ki, hər zaman bizim xalqımız firavan, xoş və gözəl günlərlə dolu. Yəni ki, hər zaman Azərbaycan xalqımız, bax, ümumiyyətcə biz firavan yaşayırıq. Çox şükürlər olsun bugünümüzə. Belə də davam etməyimizi, hər zaman mehriban olmağımızı arzu edirəm. İnşallah, mən ümumiyyətcə fəxr edirəm ki, mən Azərbaycanın vətəndaşıyam. Biz hamımız fəxr edirik Azərbaycanlı olduğumuz üçün. Buyur, səndən növbəti bir ifanı alaq. Növbəti ifa səslənsin. Gözəlim qəlbimlə bağlıyam sənə, əziyyət verərmi sevən sevənə? Gözəlim qəlbimlə bağlıyam sənə, əziyyət verərmi sevən sevənə? Yandırdın qəlbimi aman, ey qaşları kaman, məni dərdə salan yar. Sənsiz yaşaya bilmərəm, ey sevgili canan, saf sevgimə inan. Yandırdın qəlbimi aman, ey qaşları kaman, məni dərdə salan yar. Sənsiz yaşaya bilmərəm, ey sevgili canan, bu eşqimə thank you.
Bugün mühtərəm prezidentimiz cənab İlham Əliyevin rəhbərliyi altında Azərbaycan Respublikasında demokratik, hüquqi, dünyəvi dövlət, vətəndaş cəmiyyəti quruculuğu prosesi uğurla davam etdirilir. Bu sahədə qazanılmış nailiyyətlər qurur doğurur. Respublikamızda siyasi, iqtisadi və sosial islahatlar uğurla həyata keçirilir və inşallah da bundan da sonra bizim ölkəmiz çox böyük uğurlara imza atacaq və azad olmuş torpaqlarımız da az müddətdən sonra inşallah ki azad olacaqlar və biz də bayramlarımızı elə doğma Qarabağımızda, Şuşamızda keçirdəcəyik. İndi isə istəyirəm dəvət edeyim Gəncə Dövlət Filarmoniyasının solisti, gözəl səsi ilə xalqımızın sevimlisi Gülay Zeynallı gəlsin, təbrikini mahnısı ilə bildirsin. Yeah.
Var olsun dövlətimiz, var olsun Azərbaycanımız. Gülay, xoş gəlmişsən. Hər zaman sən gələsən. Çox sağ olun, minnətdarım. Sabahınız xeyir olsun. Həmişə özəl günlərdə, bayram günlərində dəvət edirsiniz, minnətdarım. Və Azərbaycan xalqını, Azərbaycanımızı təbrik edirəm bugün münasibətilə. Həmişə belə yaşaya, firavan yaşaya. Amin. Ən azından övladlarımız, gənclər, cavanlar bugünkü gündə sərbəst yaşayırlarsa, gözəl yaşayırlarsa, bu Azərbaycanımızın uğurudur. Təbrik edirəm bir bizim daha. Bizim ölkəmiz dünyada bir söz sahibidir. Bu bizim ən böyük uğurumuzdur. Bəli, çünki bəli. Doğrudan da bədxah qonşularımız kimi kimlərinsə təsiri altında qalmırıq. Azərbaycan bugün söz sahibidir və Azərbaycanı sevən çoxlu-çoxlu Azərbaycanlılar, milyonlarla Azərbaycanlılar var, amma səndən də gözəl bir ifa alaq. Hə, yeni lent aldırmışıq, sənə qurban olaram. Buyur. Gəlsin. Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması təkcə bizim xalqımızın deyil, bütövlükdə müsəlman şərqi xalqlarının
tarixində böyük bir hadisədir. Bütün müsəlman şərqi xalqları arasına cümhuriyyət fikrini, respublika fikrini, məfkurəsini və idarə usulunu ilk dəfə olaraq bizim millətimiz gətirib. Bu, bizim millətin böyüklüyünə dəlalət edən bir fakt. İndi yürüdülən siyasət göstərdi ki, əgər millətsevər siyasət yürüdülərsə, xalq özünün taleyini həll eləyərsə, daha da inkişaf etmiş olar və müstəqilliyin qədri qiyməti məhz bundadır. Biz isə növbəti musiqili təbrikimizə keçmək istəyirəm. Çox sevilən müğənnimiz Səidə Sultan xoş gəlib. İfasını alaq, sonra təbrikini ondan alacaq. Buyursun. Səidə, xoş gəlmişsən. Xoş gəlmişsən. Buyur, sən də təbriklərimi çatdır. O qədər oynadım, tənginəməz oldum. Əvvəla mən də bizim Cümhuriyyətimizin 100 illik münasibəti ilə təbrik edirəm. Allah bizim Azərbaycanımızı qorusun. Allah Azərbaycanı həmişə ucalarda, necə ki ucada deyil, həmişə ucada olsun. Amin. Var olsun həmişə Azərbaycan. Amin, növbəti ifanı alaq, Səidə. Gəlsin. Gəlsin. Məncə də Səidə növbəti ifa gəlməyibsə bir təbrikimiz daha var. Gəlin o sujeti verək, ondan sonra növbəti ifaya keçək.
biz o tarixi saxlamaqla bütün dünya bəyan eləməliyik ki, Şərqdə ilk dəfə demokratik dəyərləri üstün tutan bir qurum, bir dövlət bizim tərəfimizdən qurulubdur. Bəzi Avropa təsisatları indi bizə insan haqlarla bağlı dərs verəndə anlamalıdırlar ki, Amerikada belə, Avropada qadın hüquqlarla bağlı, insan haqlarla bağlı atılmayan addımlar 100 il əvvəl Azərbaycan tərəfindən atılıbdır. Biz dövlətçiliyi mənimsəyən, onu ortaya qoyan xalqıq və biz bundan öz xalqımızın bu dəyərləri ilə və xalqımızla təbii ki, fəxr edirik. Bütün xalqımızı bayram münasibətini təbrik edirəm. Bu şərəf işidir. Bir dövlət qurmaq sadə məsələ deyil. Və Azərbaycan xalqı sübut elədi ki, o hər bir məhdudiyyəti qəbul edir, amma dövlətsizliyi qəbul edir.
bayram əhval-ruhiyyəli verişimiz davam edir. Bugün ta Rumıniyadan, düzdür, onun da, necə ki biz deyirik ki, biz 50 milyon Azərbaycanlıyıq, onun da bu mahnısını düz 50 milyon Azərbaycan, 50 milyon dünyada yaşayan insanlar dinləyiblər. Papito mahnısı ilə hər kəsin ürəyində, sevgisində məskən salan bizim Siya gəlib. Siya, gəl. Hi, inshallah. Hello. Hello, Siam. Welcome to Baku, Siam. Thank you very much. How are you? Thank you very much. I'm fine. I want to say happy Republic Day of Azerbaijan. I love you very much, Azerbaijan. Çox sağ ol, Siam. Mən deyirəm sənə I love you. Hər zaman Bakıya gələrsən. Siam, please little Papito sing. Sorry. Təbrik edir, təbrik edir. Mikrofonu təqdim edir. Çox sağ ol. Thank you. Live. Live, yes. Okay. Mi alma te llama, tú eres la luz de mi primavera, ay, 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 tú no ves, ay, mami, mami, tú eres mi cielo, mi luna, mi única fortuna, ay, bonito, papito, mi alma te llama, papito, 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 dame, dame, dame tu alma, bonito, papito, mi alma te llama. Papito, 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 dame, dame, dame tu alma. Çok sağ ol, thank you very much. Çok sağ ol. Siya'nın indi ifa elədiyi mahnının klipi Azərbaycanda çəkilib. Biz gəlin ondan o bu gözəl mahnını alaq, adı Makinədir və klipi də məncə izləyəcəkdir, yoxsa yox. Amma biləsiniz ki, bu mahnının klipi Azərbaycanımızda çəkilib. Buyur, səndən gözəl bir mahnı alaq, ver bizə bayram. Siya,
Siyem, bax bu gözəl gülü. Bax bu gözəl gülü sənə ax çiçəyim hazırladım. Buradan ax çiçəyimə təşəkkürlər. Thank you very much. Yo, bu ax çiçəyim deyil. Bu bizim vay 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 toyu olacaq. One month bir aydan sonra one month wedding. Mən yaxşı budur gedim. Adı bunu demirəm alacaq. Çox sağ ol ki, gəldin. Thank you very much. Qəbələyə gəlir. Bütün qəbələlərə demək istəyirəm ki, bugün Siya sizin qonağınız olacaq. Çox sağ ol, Siya. Çox sağ ol. Sağ ol. Sağ ol, canım, sağ ol. Var ol. Bura gələn getmək istəmirik. Buyur, sağ ol, canımsın, sağ ol. Biz də təşəkkür edirik Siya ki, valla vaxt tapdı, gəldi. Bizim də xalqımızın bayramını təbrik elədi. Amma vaxtı uzatmaq istəmirəm. İndi isə istəyirəm, dəvət edeyim. Azərbaycan Dövlət Televiziyasının solisti, Gəncə Dövlət Filarmoniyasının solisti, mənim müğənnim, gözəl ifaçı Elton Hüseynəliyev buyursun, ifası ilə gəlsin. Sağ ol.
Çox sağ ol Elton bu gözəl ifa üçün. Buyur sən də təbriklərimi çatdır Azərbaycan xalqına. Sən də sağ ol. Xəzər televiziyası sağ olsun. Bütün xalqımızı mən ürəkdən təbrik eləyirəm. Həqiqətən də bizim üçün böyük bir bayramdır. Sevincimizin həddi-hüdudu yoxdur. Allah Azərbaycanı qorusun. Allah cənab prezidenti qorusun. Mehriban xanımı qorusun və bütün Azərbaycan dövlətçiliyində əziyyətə əmək olan hər bir kəsə Allah qorusun və xalqımız əminəman yaşasın, firavan yaşasın. Bu balalarımızı Allah saxlasın. Bunlar bizim Amin. Gələcəyimizdir. Allah bütün gənclərimizi qorusun. Bir daha təbrik edirəm. Növbəti ifanı da səndən alaq edirəm. Və növbəti ifadan qabaq Aygün xanım Səməzadən təbrik edirəm ürəkdən. Onun əsəri Arif Buzovnalı. Eşidirsənsə tələs. Sensizliğe ey ince çiçek Bakışım hırdalanır Hafizemde en aziz hatireler terpenerek Yuhusundan uyanır Deliler tek çoşup efkana gelir birden ürek Bedenim parçalanır İsteyim bir cahudadan budu çatsın sene ses Eşidirsen sətələs, eşidirsen sətələs Baxdım geriyə Səhv olub hardan ədər Ümid etdim bütün ömrü Yetərəm vəslə deyə Sənsizəm gəl hələ də Ruhumu qəhqəhələrlə Qəm alır çərçivəyə Qalıram mən gənə də Dustağam iclə dağılmır ki Dağılmır bu qəfəs Eşidirsən sətələs, eşidirsən sətələs Əlinə dəysin əlim, sən danışdıqca gülüm Qoyma həsrətdən ölüm, eşidirsən sətələs Əlinə dəysin əlim, sən danışdıqca gülüm Qoyma həsrətdən ölüm, eşidirsən sətələs Arzulayır isti nəfəs Eşidirsən sətələs Eşidirsən sətələs Edə bilməz dağınıq saçlarının əsrin əvəz Gələmin gül qoxusu Məhəbbət yuxusu Dilə tutdum fələyim Bəlkə bizə zülm eləməz Ənə keçmir yaxası Sənsiz ömr etməyə dünyada nə güc var, nə həvəz Eşidirsən sətələz Eşidirsən sətələs Əlinə dəysin əlim Sən danışdıqca gülüm Qoyma həsrətdən ölüm Eşidirsən sətələs Əlinə dəysin əlim Sən danışdıqca gülüm Qoyma həsrətdən ölüm Eşidirsən sətələs Şaxta vurmuş ürəyim ağrım
nəfəsi nəfəs, eşidirsən sətənəs, eşidirsən sətənəs. Biz bu gün də Azərbaycan Xalq Cümhuriyyətinin tarixini, onun görkəmli şəxsiyyətlərinin fəaliyyətini dərindən öyrənməli, ideyalarını təbliğ etməli, təcrübəsindən bəhrələnməliyik. Cümhuriyyətin tarixi təcrübəsi göstərir ki, dövlət müstəqilliyini və suverenliyini əldə etmək kifayət deyil. Həm də onu bütün vasitələrlə qorumaq və möhkəmləndirmək lazımdır. Allah bizim ölkəmizi qorusun. Dünən də bilirsiniz ki, cənab prezidentimizin sərəncamı ilə bir çox incəsənət və mədəniyyət nümayəndələrimiz fəxri adlarla təltif bilindi. Onların içində ilə Aygün Səmədzadə də var ki, Respublikan Xalq Artisti adını aldı. Amma indiki qonağımız Gözəl xanım, xalqın sevimlisi və dünən də fəxri adı layiq görülən Respublikamızın əməkdar artisti Könül xanım Kərimovanı istəyirəm mahnısı ilə dəvət edeyim. Buyursun Könül xanım. Esirlerin sirdaşıdır, şehit olan yiğitlerin azadlığın yaddaşıdır. Sözü ile, gücü ile şahsiyetler atasıdır. Siyasetin senetiyle dahilerin anasıdır. Dünyamıza gösterecek Azərbaycan, Azərbaycan oğulların vətəni sən Azərbaycan, Azərbaycan mərd qızların vətəni Ədalətin carçısıdır Haraya qədəm qoyarsan Təkcə sülhün elçisidir İnsanları xoş məramlı Ədalətin carçısıdır Haraya qədəm qoyarsan Təkcə sülhün elçisidir Dünyamıza göstərəcək Azərbaycan, Azərbaycan Oğulların vətəni sən Azərbaycan, Azərbaycan Mərd qızların vətəni sən Azərbaycan, Azərbaycan Azərbaycan, Azərbaycan Oğulların vətəni sən Azərbaycan, Azərbaycan Mərd qızların vətəni sən Mərd qızların vətəni
Ay, teşekkürler. Könül xan, buyurun, siz də təbriklərimizi Təşəkkür çatdırın. Təşəkkür edirəm. Çox sağ ol, Tolik. Var olun. Və ilk öncə, əlbəttə ki, öz təşəkkürümü bildirmək istəyirəm Mədəniyyət Turizm Nazirliyinə, Yeni Azərbaycan Partiyasına. Ən böyük təşəkkürüm çox hörmətli cənab prezidentimiz İlham Əliyevə və onun xanımı, birinci xanım Mehriban xanıma çox dərin təşəkkürümüzü bildiririk. Həm öz adımdan, həm sənət dostlarımın adından bizə verilən bu qiymətə görə, bu dəyərə görə var olsunlar, var olsun müstəqillik. Var olsun Azərbaycan xalqı və var olsun şanlı Azərbaycanımız. Eşq olsun. Könül xan, biz də sizi təbrik edirik. Uğurlarımız daim olsun. Çox necə ki, bizim ölkəmiz günü-gündən inkişaf edir. Qoy çətinliklə əldə edilən müstəqilliyimizi bütün vasitələrlə qoruyaq və möhkəmləndirək. Respublika günümüz mübarək olsun. Qoy Allah Taala hər zaman Azərbaycanı qorusun. Verişimizin sonuna gəlmişik. Könül xanımdan ifa alacağım. Bugünkü buranın gözəl bəzədilməsinə görə mən Axçiçəyimə təşəkkürümü bildirirəm. Var olun, çox sağ olun. Sabah inşallah görüşərik. Buyurun Könül xanım. Bəlkə də uzaqsan Mərmə, mərmə